Və mən burada çox böyük iftixar hissi və qürur hissi keçirirəm. Sizin hər birinizin gəlişini salamlayıram. Burada mənə o qədər əziz, o qədər sevimli dostlar, yaxınlar toplaşıb ki, mən gözümü həqiqətən ütürdüm. Bu qədər sevginin, bu qədər istəyin qarşısında bəzən söz də aciz qalır. Var olun, hamınızı salamlayıram. Bir daha xoş gəlibsiniz. Mən bu kitabımda hesab edirəm ki, özümdən daha çox sizin istəyinizi dilə gətirmişəm. Xalqımızın yaşadığı sevinci, ağrını, acını, düşdüyü çətin şəraiti, qazandığı uğurları, bu müstəqillik uğurlarını, mənim dilə gətirdiyim, yazıya köçürdüyüm hər bir şeirdə, hər bir misrada ürəyim var, ürəyimin ateşi var, alovu var. Məmməd Araz demiş, ürəyimsiz kəlmə yazan deyiləm, neçə ki, öz əlimdir yazanım. Bəzən adamı doğrudan da vahimə büyür ki, bədmin xəyallara qapılırsan ki, indi şeirin zamanı deyil, indi poeziya artıq öz siqlətini, yükünü itirib, mənasını. Amma elə bu izdiham, bu sevgi deməyə əsas verir ki, bir zaman Məmməd Araz yenə ustaddan bir neçə kəlmə deyim. Görən doğrudan mı oxunmuş şeir, görən doğrudan mı insan hissinin incə hisslərinə toxunmuş şeir deyildi. Amma bu göstərdi ki, şeir oxunur, şair sevilir. Şair o zaman sevilir ki, şeir o zaman oxunur ki, sən sözə xəyanət eləmirsən, sözün bayrağını özündən, öz taleyindən, öz həyatından, lazım gəlsə öz ailəndən uzaq tutursan. Çünki əvvəlcə söz var idi, biz sözdən sonra yarandıq. Bizdən əvvəlcə olana da bu ehtiram, bu sədaqət, bu etibar borcumuzdur. Sözə vəfa etibarımız var. Sözün qarşısında yeganə, yəni əyilməyin ən şərəfli növüdür ki, sözə səcdə edirik, sözə tapınırıq və bu bizə şərəf gətirir. Burada çox gözəl, dəyərli söz adamları, Dəmir Gədəbəyli, Oqtay Rıza, Vəli Qaraçaylı, Kəhir Bozal Qanlı, Əmqər Məsud, eləcə də mənim gözəl dostlarımdan Eldəniz Quliyev, Nehmət Fənalı, hər birinə təşəkkür edirəm. Mən gözəl dostum Kəmaləddin Qədim, şair, rəssam dostum Nəvai Mətin, həkim dostum Səlim, Arzuman Muradlı, Quraman Cəmal qızı Sənəm Səbayil, böyük, gözəl ürəyimə həmişə yaxın Nürəddin Məmmətli, komutanımız Gədəbəyin azadlığı uğrunda, onun qorunması uğrunda Faiq Mahmudov, gözəl Seyrat həkim buradadır. Adını yəni görə bilmirəm. Hamınız qəlbindəsiniz, ürəyimdəsiniz, Nəzibəyim kimi salamlayıram buradan. Eləcə də Hacı Baxşəli mənim ürəyimə yaxın, Allah yar və daşqı sabır olur, ehtiram ilham. Kimləri, nə bilim, sadalamaqla bitməz, Əjdər ol, gör, Əjdər mənim, xoş gəlmişsiniz, görürəm burada, eşq olsun. Həmzəli, Səlim Cəfərov, Nəbi Məllim, Şəmsəddin Məllim, adını çəkib çəkə bilməziyim, tüm dostlar, hamınızı, fərdələtlərim, bağrıma basıram, Cəmil Həsəli, xoş gəlmişsiniz. Şərəf verdiniz, öpürəm bağırma basıram uzun illərin dostuyum. Bu gözəl tərtibatın, bu gözəl ortamın yaranmasında hər birinizin dəyəri mənim üçün, mənim şeylərimdən daha çoxdur, daha artıqdır. Mən sizi elə bil ki, o şeyləri bu kitaba necə yazmışamsa, bu kitab evinin adlı da sizin hər biriniz mənim ürəyimdən qopan bir sıra kimi yazmışsınız. Bağırma basıram, ürəyimdən qalan yeni şeyi okuyanı. Yəni, bu tənqimat titrədib həzin-həzin qəlbindəki simləri, ilk payız küləkləri yada salır kimləri, çırıb hey varaq-varaq atırsan təqvimləri, yadında ən gözəl gün ilk gün kimi hansı qalır. Dodaqları qəfildən çatlayır mələs narın, hələ bir də yağışlar çiləyir narın-narın, elə ki zaman keçir, ötür qırğınlıqları, ona bir də təzədən qayıtmaq şansı qalır.
Ömür elə budur da, oddan çıxıb, oda düş, arada bir xatırlan, arada bir yada düş. Cibində naimi dəl, dilində yağlı söyüş, adam bəxtə, taliyə, dünyaya asıq alır. İxtiyar təbiətin öz əlinə qayıdır, yarpaqlar qərib-qərib xəzəlinə qayıdır. Hər nə varsa ilkinə əzəlinə qayıdır, adama təkcə elə xəyal dünyası qalır. Hamı öz istəyini gizləsə də dərində, yeri müəyyən olur xeyrin də, şərin də. Sən unuda bilərsən, amma haqq dəftərində etdiyin günahların ömürlük pası qalır. İsinsə də bir ocaq, buz bağlamış adınla, parçalanır ürəyin ən acı fəryadınla, özünü oğudursan evindəki qadınla, ürəyində ilk eşqin əbədi yası qalır. Deyil heç nə həyatda, deyil gördüyün donda, bir də çətin yaşanar o istər eyni tonda. Ömürdür, hey qovursan, qovursan amma sonda bir daş, bir də üstündə əl boyda yazı qalır. Bir şeyə itiraf edeyim ki, var olur. Mən o boyda Türkiyədə nə boyda izdihamın qarşısında çıxış elədim, nə səsim belə titrədi. Amma burada o qədər doğmalıq var ki, o qədər sevgi var ki, mən burada hamımızın qarşısında baş əyirəm. Hamıza öz sevgimi, iltifatımı bildirirəm. Bir daha hoş gəlmişsiniz. Hoş olsun Ayaz bəy. Mən çox böyük sevgiləm, bizim çox dəyərli, çox işli canımız. Cənab Rəşid Mahmud olun. Amma məni tanış eləyən Naxçıvanlı olun. Çox gəlbə ki, diqqətlə qulaq asın bu işə. Hadisə diqqətlə. Deməli, günlərin bir günüdür bir Naxçıvanlı gəldi, iş adamı doğrudan da. Gəlib qızı məndə çox savadlı bir qızı var, həqiqətən də. Gəlib dedi ki, gedək sağa qonaqlıq verəcəm, dedim əşim. Buna qonaqlıq düşmür, bu 5 nənə oxuyur özü. Praktikası məndə də reksiyası çıx ki. Bu getdi 8 ay, 7 ay keçdi, qız 5 ilanı keçdi. Bir günləri şoförünü göndərib ki, səni Cavanşir çağırır, qonağına çağırır. Dedim, axı mən Cavanşir atadan tanımıram. 800-800 qədindən çıxınlarım, çalışırız. Ay kişinin Sovet dövlətdə, onda da telefon zat yox. Dedi, ay kişi, hədinə gəlir, onu çox duydur. Mən gördüm, özü gəldi. El üstə gəldi. Getdi, bir aşıq çağırı uzun çətinəsə başlayın. Bir aşıq. Təzə başlayanda, yeni başlayanda mən onun üçün yerlərini tutmağa başlamışam. Və həm də çox səmimi şəkildə deyim ki, sevə-sevə oxumuşam. Nə üçün? Poeziyada dürüstlüyünə görə, səmimiliyinə görə və şəxsiyyət kimi yaradıcılığı tamamladığına görə Ayazın həm özünə, həm də onun poeziyasına hörmətlə yanaşmışam. Bu günləri bir kitab bayramıdır. Bu kitab bayramının mərkəzi kitabı Ayazın kitabıdır və mən biraz bu 19-20-ci əsrlərdə bu millətin keçdiyi yoldan tanış olmuşam. Aslı xalqları saxlayan ədəbiyyat və əminliklə deyim ki, bugünkü varlığımıza görə, mövcudluğumuza görə, diriliyimizə görə ədəbiyyata borçluyuz, sözə borçluyuz. Və bu millətin mövcudluğun, diriliyin təmin edən həmişə ədəbiyyat olubdur. Və bu günləri o bizim ədəbiyyat aləminin buradakı nümayəndəsi Ayaz müəllimdir. Onun işığına yığışmışıq, onu təbrik edirik, yaradıcılıq uğurları arzulayırıq və yeni kitablar gözləyirik. Qutluğa düzgünür, kəlamdan yazır. Qəhrəman döyüşçü qalıb qıraqda, saxta yolla medal alandan yazır. Haqq üçün qalxanda millət davaya, tez bürtür özünü girir araya, deyəsən satılıb pilot araya, anadır hızdanın yalandan yazır. Biraz yol görəndə tez gəlir duşa, gədəni şah edib çıxardır başa. Nə ağıla baxmır, nə də ki başa, rüşvətlə kətbıda olandan yazır. Beləsin tanınır, görür oxucu, bilir var günahı, bilir var suçu, elə ki açılır kələfi necə, məddahlıq eləyib talandan yazır. Eşq olsun, düzü düz yazana və Ayaz başda olmaqla düzü düz əyri yazan şairlərimizə eşq olsun. Təşəkkürlər.